Trigonometrik şəkildə verilmiş kompleks ədədlər üzərində əməllər. Toplama, çıxma. Z1 bərabərdir R1 vurulsun, mötərizə içərisində kosinus fi 1 üstə gəlsin i sinus fi 1 və Z2 bərabərdir R2 vurulsun, mötərizə içərisində kosinus fi 2 üstə gəlsin i sinus fi 2 olsun. Onda Z1 üstə gəlsin, Z2 bərabərdir. Mötərizə içərisində R1 kosinus fi 1 üstə gəlsin, R2 sinus fi 2 üstə gəlsin, i vurulsun, mötərizə içərisində R1 sinus fi 1 üstə gəlsin, R2 kosinus fi 2. Uyğun qayda ilə Z1 minus Z2 bərabərdir. Mötərizə içərisində R1 kosinus fi 1 minus R2 sinus fi 2 üstə gəlsin, i vurulsun, mötərizə içərisində R1 sinus fi 1 çıxılsın R2 kosinus fi 2. Misal. Z1 bərabərdir 4 vurulsun, mötərizə içərisində kosinus 3 pi bölünsün 2 üstə gəlsin i vurulsun, sinus 3 pi bölünsün 2 və Z2 bərabərdir mənfi 2 vurulsun, mötərizə içərisində kosinus 5 pi bölünsün 3 üstə gəlsin i sinus 5 pi bölünsün 3. Kompleks ədədlərin cəmini və fərqini cəbri şəkildə göstərin. Həlli. Z1 bərabərdir 4 vurulsun, mötərizə içərisində kosinus 3 pi bölünsün 2 üstə gəlsin i sinus 3 pi bölünsün 2. O da bərabərdir. Trigonometrik funksiyaların qiymətlərini yerinə yazsaq, 4 vurulsun, mötərizə içərisində 0 minus i, o da bərabər olar mənfi 4 i-yə. Uyğun qayda ilə Z2 bərabərdir mənfi 2 vurulsun, kosinus 5 pi bölünsün 3 üstə gəlsin i sinus 5 pi bölünsün 3, o da bərabərdir mənfi 2 vurulsun, kosinus 2 pi minus pi bölünsün 3 üstə gəlsin i sinus 2 pi minus pi bölünsün 3, o da bərabərdir mənfi 2 vurulsun, mötərizə içərisində kosinus pi bölünsün 3 minus i sinus pi bölünsün 3, o da bərabər olur mənfi 2 vurulsun, mötərizə içərisində 2-də 1 minus kök altı 3 bölünsün 2 vurulsun i-yə, o da bərabər olar mənfi 1 üstə gəlsin kök altı 3 i-yə. Onda Z1 üstə gəlsin Z2 bərabər olar mənfi 4 i üstə gəlsin, mötərizə içərisində mənfi 1 üstə gəlsin kök altı 3 i, o da bərabər olar mənfi 1 üstə gəlsin, mötərizə içərisində kök altı 3 minus 4 vurulsun i-yə. Uyğun qayda ilə Z1 minus Z2 bərabər olar mənfi 4 i minus, mötərizə içərisində mənfi 1 üstə gəlsin kök altı 3 i, bu da bərabərdir. 1 minus mötərizə içərisində kök altı 3 üstə gəlsin 4 vurulsun i-yə. Vurma. Z1 bərabərdir R1 vurulsun, mötərizədə kosinus fi 1 üstə gəlsin i sinus fi 1, Z2 bərabərdir R2 vurulsun, mötərizə içərisində kosinus fi 2 üstə gəlsin i sinus fi 2 olarsa, onda Z1 vurulsun Z2 bərabər olar, R1 vurulsun R2 vurulsun, mötərizə içərisində kosinus fi 1 üstə gəlsin fi 2 üstə gəlsin i sinus fi 1 üstə gəlsin fi 2. Yəni, trigonometrik şəkildə verilmiş iki kompleks ədədi vurmaq üçün modulları vurmaq, argumentləri isə toplamaq lazımdır. Başqa sözlə, modul Z1 vurulsun Z2 bərabərdir. Modul Z1 vurulsun modul Z2. Argument Z1 vurulsun Z2 bərabərdir. Argument Z1 üstə gəlsin. Argument Z2. Misal. Z1 bərabərdir 3 vurulsun mötərizə içərisində kosinus 11 pi bölünsün 6 üstə gəlsin. İ vurulsun sinus 11 pi bölünsün 6. Və Z2 bərabər 2 vurulsun kosinus pi bölünsün 3 üstə gəlsin. İ vurulsun sinus pi bölünsün 3. Ədədlərin hasilini tapın. Həlli. Z1 vurulsun Z2 bərabərdir. 3 vurulsun 2. Mötərizə içərisində kosinus 11 pi bölünsün 6 üstə gəlsin. İ sinus 11 pi bölünsün 6 vurulsun. Mötərizə içərisində kosinus pi bölünsün 3 üstə gəlsin. İ sinus pi bölünsün 3. O da bərabərdir. 6 vurulsun. Mötərizə içərisində kosinus 11 pi bölünsün 6 üstə gəlsin. Pi bölünsün 3 üstə gəlsin. İ vurulsun sinus 11 pi bölünsün 6 üstə gəlsin, pi bölünsün 3. O da bərabər olur. 6 vurulsun, mötərizə içərisində kosinus 13 pi bölünsün 6 üstə gəlsin, i vurulsun sinus 13 pi bölünsün 6. O da bərabər olur. 6 vurulsun, mötərizə içərisində kosinus 2 pi plus pi bölünsün 6 üstə gəlsin, i sinus 2 pi üstə gəlsin, pi bölünsün 6. O bərabər olur 6 vurulsun kosinus pi bölünsün 6 üstə gəlsin i sinus pi bölünsün 6, o da bərabər olur 6 vurulsun mötərizə içərisində kök altı 3 bölünsün 2 üstə gəlsin 2-də 1 i və
Və son nəticədə o da bərabər olur. 3 kök altta 3 də gəlsin 3 iyə. Bölmə. Z1 bərabərdir R1 vurulsun mötərizə içərisində kosinus fi 1 üstə gəlsin i sinus fi 1 və Z2 bərabərdir R2 vurulsun mötərizə içərisində kosinus fi 2 üstə gəlsin i sinus fi 2 olsun. Onda Z1 bölünsün Z2 bərabər olar. R1 bölünsün R2 vurulsun mötərizə içərisində kosinus fi 1 minus fi 2 üstə gəlsin i sinus fi 1 minus fi 2-yə. Yəni, trigonometrik şəkildə verilmiş iki kompleks ədədi bölmək üçün bölünənin modulunu bölənin moduluna bölüb, argumentləri isə çıxmaq lazımdır. Başqa sözlə, modul Z1 bölünsün Z2 bərabərdir modul Z1 bölünsün modul Z2 və argument Z1 bölünsün Z2 bərabərdir argument Z1 çıxılsın argument Z2. Misal, Z1 bərabərdir mənfi 6 vurulsun mötərizə içərisində kosinus 55 dərəcə üstə gəlsin i sinus 55 dərəcə və Z2 bərabərdir mənfi 3 vurulsun mötərizə içərisində kosinus 25 dərəcə üstə gəlsin i sinus 25 dərəcə ədədlərinin nisbətini tapın. Həlli Z1 bölünsün Z2 bərabər olar kəsr xətti sürətdə mənfi 6 vurulsun kosinus 55 dərəcə üstə gəlsin i sinus 55 dərəcə məxrəcdə mənfi 3 vurulsun, kosinus 25 dərəcə üstə gəlsin, i sinus 25 dərəcə. O da bərabər olar, 2 vurulsun, mötərizə içərisində kosinus 55 çıxılsın, 25 dərəcə üstə gəlsin, i sinus 55 dərəcə çıxılsın, 25 dərəcə. O da öz növbəsində bərabərdir, 2 vurulsun, mötərizə içərisində kosinus 30 dərəcə üstə gəlsin, i sinus 30 dərəcə. O da bərabərdir, 2 vurulsun, mötərizə içərisində kök altı 3 bölünsün, 2 üstə gəlsin, 2-də 1-i. O da bərabər olur, kök altta 3, üstə gəlsin i. Qüvvətə yüksəltmə. Z bərabərdir R vurulsun, mötərizə içərisində kosinus fi üstə gəlsin i sinus fi olsun. Onda Z üstə N bərabərdir. Z vurulsun, Z 3 nöqtə vurulsun, Z yəni N dəfə Z öz-özünə vurulur və nəticədə R vurulsun, R 3 nöqtə vurulsun, R yəni N dəfə R öz-özünə vurulur. Vurulsun mötərizə içərisində kosinus fi üstə gəlsin fi 3 nöqtə fi yəni fi n dəfə toplanır. Üstə gəlsin i sinus fi üstə gəlsin fi 3 nöqtə üstə gəlsin fi yəni burada fi n dəfə toplanır. Və nəticədə z üstə n bərabərdir r üstə n vurulsun mötərizə içərisində kosinus n fi üstə gəlsin i sinus n fi. Trigonometrik şəkildə verilmiş kompleks ədədi n-ci dərəcəyə yüksəltmək üçün burada n natural ədədlər çoxluğuna daxildir. Modulu həmin qüvvətə yüksəltmək, argumenti isə bu qüvvətə vurmaq lazımdır. Başqa sözlə, z üstə n bərabərdir modul z üstə n, argument z üstə n bərabərdir n vurulsun argument z-ə. Mauer düsturu. Z üstə n bərabərdir r üstə n vurulsun mötərizə içərisində kosinus n fi üstə gəlsin i sinus n fi düsturunda R bərabərdir 1 qəbul etsək, kosinus fi üstə gəlsin i sinus fi üstə n bərabər olar, kosinus n fi üstə gəlsin i sinus n fi. Bu düstur fransız riyaziyyatçısı Mavr'ın adı ilə bağlıdır. Misal, z bərabərdir kosinus 27 dərəcə üstə gəlsin i sinus 27 dərəcə ədədini 10-cu qüvvətə yüksəldin. Həlli. Z üstə 10 bərabər olur, mötərizə içərisində kosinus 27 dərəcə üstə gəlsin, i sinus 27 dərəcə üstə 10. O da bərabərdir, kosinus 270 üstə gəlsin, i sinus 270. O da bərabər olur 0 minus i-yə və nəticədə mənfi i alınır.